Ceyhun. Bala, bilirsin o kimdi? Yox. Sözün düzü gətirəndə keçəndə və tanış gəldi mənə. Baxdım amma yadıma sala bilmədim. Kimdi ki? Lale, nə məsələdir? Buna hoqqa verirsiniz, ha? Rəşad. Sən saxla, səndən sonra danışacaq, ha? Nə hoqqa verirsiniz, bala? Mən Rəşad hər şey deməliyəm də, Xalidə. Tanımırsan Rəşadı. Ağına bozuna baxmayacaq, heç nə eşitmək istəməyəcək. Birbaşa gedib öldürəcək. Getdi. Rəşad. Hayc. Sənə bir söz deməliyəm. De qadınlar. 13. mənzil. Sabah. Saat 15'de. Xəzərdə.